Təhsil haqqını ödəməkdə problemlər yaşayan tələbə və abituriyentlərə dəstək məqsədi ilə yaradılan Təhsil Tələbə Kredit Fondundan yalnız ölkə daxilində oxuyan şəxslər yararlana biləcəklər. Belə ki, sözü gedən kreditlərin iki qrupa bölünməsi nəzərdə tutulub. Birinci qrupa sosial həssas tələbələr daxildir. İkinci qrupsa standart kredit olacaq. Bunlar bir-birindən fərqlənirlər. Yəni əhatə dairəsinə görə fərqlənir, eyni zamanda statusuna görə fərqlənir tələbələrin. Sosial təhsil tələbə kreditindən ilk növbədə sosial həssas qrupa aid olan, yəni əsnaminatda ailənin üzvü olan tələbələr yararlana biləcəklər. Nəzərdə tuturuq ki, ilk növbədə bu tələbələr ünvanlı dövlət sosial yardımı alan ailə üzvü olan tələbələr olacaqlar. Eyni zamanda üçüncü qrup əlilliyi olan tələbələr və daha sonra valideynləri işsiz, əlilliyi, birinci, ikinci qrup əlilliyi olan, valideynləri yaşa görə əmək pensiyası alan, valideynləri yaşa görə sosial müavinət alan tələbələrimiz sosial təhsil tələbə kreditinə yararlana biləcəklər. Tələbə kreditləri həm əyani təhsil alanlara, həm də qiyabi şəkildə oxuyanlara şamil olunacaq. Kredit məbləği birbaşa tələbəyə deyil, ali təhsil aldığı müəssisəyə ödəniləcək ki, bu da həmin kreditin kommersiya məqsədi daşımadığını göstərir. Kreditlərin verilməsi meyarlarına gəldikdə isə bu layihəyə əsaslanaraq deyə bilərəm ki, təhsil tələbə kreditindən təbii ki, ilk növbədə ödənişli təhsil alan tələbələr yararlana biləcəklər. Çünki təhsil haqları onların özləri tərəfindən ödənilirdi. Dövlət dəstəyi formasında onların təhsil haqları kredit formasında ödəniləcəkdir. Yəni nəzər tutulub ki, ali təhsilin bakalavr, magistratura səviyyəsində təhsil alan, eyni zamanda orta ixtisas təhsili pilləsində təhsil alan, eyni zamanda peşə təhsilinin bir üç səviyyəsi var. Yalnız yüksək texniki peşə səviyyəsində təhsil alan, əyani təhsil alan, ödənişli təhsil alan tələbələrimiz bu kreditləri ala biləcəklər. Standart kreditlərdən yararlanmaq istəyən tələbələr üçün müəyyənləşdirilən qaydalardan danışan Nazirliyin nümayəndəsi bildirdi ki, ilki mərhələdə giriş balları nəzərə alınsa da, yüksək nəticə göstərilməsi əsas şərtlərdəndir. Bu ballar isə Fondun Himayəçilər Şurası müəyyənləşdirəcəkdir, yəni keçid balını. Həmin bala müvafiq olaraq, əgər tələbə həmin keçid balından yuxarı toplayıbsa və sosial həssas qrupa aid deyilsə, eyni zamanda tələbənin təhsil haqqının 20%-ni özü ödəyibsə, onda həmin yəni standart təhsil tələbə kreditindən istifadə edə biləcəkdir. İkinci semestrdən isə artıq tələbənin ümumi orta müvəffəqiyyət göstəricisi məlum olacaq, çünki sessiya imtahan sessiyası olacaq. Onun artıq təhsil müəssisəsində təhsilin göstəriciləri məlum olacaq. Əgər tələbənin standart təhsil tələbə kreditindən söhbət gedir, əgər tələbənin ümumi orta müvəffəqiyyət göstəricisi 71 baldan yuxarıdırsa və o təhsil haqqının 20%-ni ödəyirsə, belə olduğu halda o standart təhsil tələbə kreditinə istifadə edə biləcəklər. Qeyd edək ki, növbəti tədris ilindən etibarən tələbələr bu kreditlərdən yararlana biləcəklər. Onda xatırladaq ki, yüksək peşə təhsil alan tələbələrə də kreditlərin verilməsi nəzərdə tutulur.